Suriyada silahlı münaqişələrdə iştirak etməkdə təqsirləndirilən 13 Azərbaycan vətəndaşı saxlanılıb. Saxlanılan şəxslər müxtəlif qruplaşmaların tərkibində terror aktlarının törədilməsində təqsirləndirilirlər. İstintaqa peşmançılıq dolu ifadələrini təqdim edirik. Dövlət Təhlükəsizlik Xidmətində aparılmış araşdırmalarla müəyyən edilib ki, Azərbaycan Respublikasının vətəndaşlarından ibarət dəstə üzvləri ölkə hüdudlarından kənarda terror aktlarının törədilməsi ilə müşayiət olunan dini düşmənçilik, dini radikalizm və dini fanatizm zəminində aparılan silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə qeyri-legal yollarla Suriya Ərəb Respublikasına gediblər. Həmin dövlətin İdlib şəhərində xüsusi hazırlıq düşərgəsində təlimlərə cəlb olunublar. Müxtəlif növ odlu silahlardan istifadə qaydalarına yiyələnərək Tayifatul Mansura adlı qanunsuz silahlı dəstənin tərkibində döyüşlərdə iştirak ediblər. Keçirilən əməliyyat tədbirləri ilə sabit qrupun üzvləri müəyyən olunub və barələrində beynəlxalq axtarış elan edilib. Başlanılmış cinayət üzrə həyata keçirilən əməliyyat istintaq tədbirləri ilə qeyd olunan cinayət əməllərini törədmiş 13 nəfər Azərbaycan Respublikasının vətəndaşı Abdullayev Şəmil Töhüdoğlu, Ağamətov Murad Əlibabaoğlu, Quliyev Murad Firudinoğlu, Rüstəmov Fərhad İsaoğlu, Sultanov Sultan İdrisoğlu, Hüseynov Nəcməddin Nəziroğlu, Mahmudov Hikmət Sahiboğlu, Əliyev Muayiz Telmanoğlu, İsmailov İsmail Aydınoğlu, Babayev Şəhriyar Rahimoğlu, Muradov Hacı Arifoğlu, Baxışov Əlövsər Əli Səfaoğlu və Əsədov İntiqam Şirinoğlunun xarici ölkə ərazisində gizlənərək yerləri müəyyənləşdirilmiş və onlar beynəlxalq axtarışa dair qarşılıqlı hüquqi yardım proseduru çərçivəsində müvafiq tədbirlərlə saxlanılaraq Azərbaycana gətirilib. Həmin şəxslər istintaqa etiraf edici ifadələr verərək əməllərindən peşman olduqlarını bildiriblər. Telegramda Abu Xəlil adlı bir şəxslə tanış oldum. O da mənə Suriyaya gəlməyə, yəni ki, tövsiyə etdi, yəni deyir ki, burada şəriət qanunları, hər bir şey var, burada yaşayış yaxşıdır. Orada yollandım. Suriyaya getməyə niyyətləndim və getdim də. İlk olaraq hara getdiniz? Ankara şəhərinə. Oradan da qaçaqçı tapıb keçdim Suriyaya. Oğlum Hüsaməni də götürərək, onun razılığı ilə, yəni təbii ki, anasına onu Türkiyəyə oxumaq üçün, getmək üçün bu addan apardım Türkiyəyə. Qasaslara, Suriyaya ərazisində keçirilən qasaslara pul vermişdi? Pul yəni verilmişdi. Yəni mən özüm verməmişdim, bizi yəni şeyləyən adam verilmişdi. Suriyaya keçdikdən sonra məni Abu Xəlil orada qarşıladı məni, gətirdi məni dağa, Cəbəl Türkmən dağına gətirdi. Orada bizi uşaqlarla tanış etdi məni. Suriyaya bölgəsinə keçdikdən təxminən 20 gün sonra silah təlimlərinə getdim. Suriyada Tayifatul Mansura qruplaşmasına getdim və onun tərkibində döyüşlərdə iştirak etdim. Orada silahlı təlimlərdə oldum və orada mənə Kalaşnikov markalı silah təqdim edildi, yəni mənə verdilər. Təlim səhər-səhər təlim keçirdi, silah atmağı zadı öyrəndim. Ondan da sonra bu HTŞ adlı qruplaşma var. Onlar gəldi bizim üstümüzə. Suriyada başladım, orada fiziki təlimlər gördüm və silah verdilər mənə. Tayifatul Mansura cəmatına qoşuldum. Üstümüzə orada olan bir qrup gəldilər, onlarla savaşdıq. HTŞ adlı qrup. O qrupla savaşdıq. Savaşdıqdan sonra biz içərimizdən, azərbaycanlılardan dünyaların dəyişənlər oldu. Qeyə gəlib üzərimizə, onlarla da üzərimizə gəlib bizi tutmuşlardı. Orada azərbaycanlılardan həlak olan oldu? 15 nəfər öldürdülər onu. Bizə dedilər ki, gəlin bizə tabi olun, bizim safımıza keçin. Onlar biz də yəni, dedik ki, biz keçmirik. Aralığımızda problem oldu. 3 gün gedən döyüşlər nəticəsində döyüşlər oldu. Onlardan adam öldü, bizdən adam öldü. Bir də mənə xəbər gəldi ki, oğlun şəhid oldu. Qapını döymüşlər, demişlər ki, təslim ol, biz heyədən gəlmişik. Oğlum da təslim olmağı istəməmiş yəni. Oğlum təslim olmağı istəməmiş, onu birbaşa qapının arxasından güllələmişlər yəni. Gətdiyindən sonra da bir müddət sonra qayıtmaq istədim. Sadəcə qayıtmağa qoymadılar məni. Ailə üzvlərimlə, anamla, atamla çıxanda demişdim, Türkiyə işləmək adına gedirəm, çıxmışam. Demədim, orası Suriyaya gedirəm. Onlar əlimlər ki, Türkiyədə işləyirəm.
İnşaat işi. Orada cəbhə xətti var idi. Yəni Suriya dövləti ilə inqilabçıların yəni olduğu bölgələr vardı, ərazilər vardı. Onların sərhədləri var idi. Həmin sərhədlərdə növbət tuturdular. Bəzi yəni müxtəlif bölgələri müxtəlif qruplar öz üzərlərinə almışdılar. Nöqtələri var idi. Həmin nöqtələrdə keşik çəkirdilər. Onlarla birlikdə keşik çəkirdim orada məndə. Onlar kimi eyni niyyətdə olan şəxslərə tövsiyələr ünvanlayıblar. Ola bilsin kimisə inancını zənn edib ona apara bilərlər. Yəni onlar demək istəyirəm ki, getməsinlər. Yəni onları aldanmasınlar. Oradakı olan şeylər hamısı yalandır, uydurma bir şeylərdir. Gedəndə məni aldadıb aparmışdı. Yəni getdim gördüm ki, dedikləri də heç də özü dediyi kimi deyil. Gənclərə yəni tövsiyə eləmişəm ki, yəni, heç kim elə bu əməl etməsin. Çünki yəni fitnədən başqa heç bir şey deyil yəni. Allah hamısı aldadırlar. Yəni ki, Suriya deyilən bir yerin yarısı öz ölkəsində nizamdadır, yarısı qeyri-qanuni cəmaatlar var. Hamısı da bir-birlə vuruşur. Peşmanam. Bu qolumda şey yazını da səhv eləyib yazmışam və cavanlardan Azərbaycan vətəndaşlarından bu kimi səhvlərə yol verməsini istəyirəm. Etdiyiniz əməllər qurmasın? Peşmanam. Bu da orada bilmirsən kim öldürür yəni. Getdiyimə qədər də, etdiyim əmələ qədər də çox peşmanam. Həmin şəxslər Cinayət Məcəlləsinin 283.1.3 Azərbaycan Respublikasının hüdudlarından kənarda silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə sabit qruplar yaratma, həmin qruplarda təlimlərdə və ya silahlı münaqişələrdə iştirak etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq məhkəmənin qərarı ilə barələrində həbs qətimkan tədbiri seçilib. Hazırda kompleks istintaq əməliyyat tədbirləri davam edir.